Min illər öncə buzla örtülmüş torpaqlarda nəhəng bir canlı dolaşırdı. Qalın tükləri, əyilmiş uzun dişləri və əzəmətli varlığı ilə o buz dövrünün simvoluna çevrilmişdi. Mamontlar təxminən 400 min il əvvəl meydana çıxdılar və min illərlə yer kürəsinin soyuq bölgələrində hökm sürdülər. Bədənləri 4 metrə qədər hündürlükdə, çəkiləri isə 6 tona yaxın idi. Ən diqqət çəkən xüsusiyyətləri isə qalın tüklərlə örtülmüş dərləri və irəliyə doğru qıvrılan uzun dişləri idi. Bu xüsusiyyətlər onlara sərt iqlimə uyğunlaşmaqda kömək edirdi. Mamontlar buzlaqlar və tundralarla örtülmüş geniş çöllərdə yaşayırdılar. Onlar sürülər halında hərəkət edir, əsasən ot, mamur və alçaq boylu bitkilərlə qidalanırdılar. Qışın sərtində qarla örtülmüş torpağı dişləri ilə qazaraq yem axtarırdılar. Bədənlərindəki yağ qatı və qalın tükləri onları mənfi 50 dərəcə temperaturda belə qoruyurdu. Mamontların nəsli təxminən 10 min il əvvəl kəsildi. Əsas səbəblərdən biri iqlim dəyişikliyi idi. Buz dövrü sona çatdı, otlaqlar azaldı və onların qidalandığı sahələr yoxa çıxdı. Eyni zamanda insanlar ovçuluqda daha təşkilatlanmış, daha effektiv olmuşdu. Təbiətin və insanın təzyiqinə tab gətirə bilməyən mamontlar tədricən yox oldu. İbtidai insanlar üçün mamont həm qida, həm də həyat vasitəsi idi. Dərlərindən paltar və çadır düzəldilir, sümükləri isə ov aləti və sığınacaq kimi istifadə olunurdu. Bəzi arxeoloji tapıntılarda mamont sümüklərindən tikilmiş evlərin qalıqları aşkarlanır. Bu, insanla bu nəhəng canlı arasında əlaqənin nə qədər dərin olduğunu göstərir. Bugün Sibirin və Alyaskanın donmuş torpaqlarında min illərlə əvvəl donmuş mamont qalıqları tapılır. Bəzi nümunələr o qədər yaxşı qorunub ki, iç orqanları, hətta mədəsindəki bitkilər belə araşdırıla bilir. Genetik tədqiqatçılar bu qalıqlardan istifadə edərək mamontların klonlanması üzrə çalışırlar. Onları yenidən həyata qaytarmaq mümkündürmü? Mamontlar artıq yaşamır, amma onların izi torpaqda, tarixdə, hətta genetik kodlarımızda yaşayır. Keçmişin səssiz şahidləri bizə çox şey deyir. Təkcə onların yox olması yox, niyə yox olduqları da önəmlidir. Bugün biz yenə də bir çox canlı növünün eyni yolla yuxa doğru irəlilədiyini görürük. Bəs bu dəfə fərqli edə bilərikmi? Bəziləri deyir ki, təbiətin axarına müdaxilə etmək düzgün deyil. Digərləri isə düşünür ki, artıq buna göz yummaq olmaz. Bəlkə də mamont və digər nəsli kəsilən canlıların taleyindən dərs çıxarmaq bizim növbəti nəsillər olan borcumuzdur. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.